AskerTV kanalından herkese salamlar. Bu videomuzda xalq təbabətindən istifadə edərək yüksək təzyiqin müalicəsində lazım olan təbii vasitələrdən ibarət qarışımların istifadəsini deyəcəm. Yüksək təzyiq son illərin ən çox geniş yayılan xəstəliklərindən sayılır. Yüksək arterial təzyiq müxtəlif xəstəliklər səbəbindən meydana gələ bilir. Bəzən isə yüksək təzyiq heç bir xəstəlik olmadan yalnız sərbəst şəkildə insanları narahat edir. Bu təzyiq xəstəliyi sayılır. Xəstədən qayğı və diqqət tələb edir. Yüksək təzyiq və onun əmələ gətirdiyi patologiyaları arada qaldıra bilən 5 bitki qarşımından əmələ gələn dəmləmə reseptini sizlərlə paylaşacağım. Bu dəmləmələr yüksək təzyiqlə yanaşı, nevroz, aritmiya, beyin qan dövranı, xəstəlikləri, venöz durğunluq zamanı da çox faydalıdır. Dəmləməni hazırlamaq üçün 100 qram pişik otu, 50 qram evkalip, 25 qram nanə, 100 qram damotu, 100 qram piyon lazımdır. Bitkilər ayrı-ayrı dəmlənir və şüşə olan balona tökülür. İçərisinə 10 ədəd mixək atılır. Qarışım ağzı bağlı şəkildə 2 həftə sərin və qaranlıq yerdə saxlanılır. Qarışımdan gündə 3 dəfə yeməkdən 15-20 dəqiqə qabaq bir xörək qaşığı içilir. Bir ay bitdikdən sonra 10 gün fasilə verilir və yenidən qəbul edilir. Bu resept yüksək təzyiqi aşağı salır və təzyiq səbəbindən əmələ gələn patoloji əlamətləri aradan qaldırır. Allaha əmanət olun, gələn paylaşıma dək. Belə videoların davamlı olmağı üçün bəyənib abunə olmağı unutmayın.